yeni yoluxma sayı açıqlandı. Azərbaycanda koronavirusdan ölənlərin sayı artdı. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 2300 yeni yoluxma faktı qeydə alınıb. 1248 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan yeni sabah hazır verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 27 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 522368 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilir. Onlardan 487674 nəfər müalicə olunaraq sağalıb. 6966 nəfər vəfat edib. 27728 nəfər aktiv xəstə sayını təşkil edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 13175 nəfərdir. Bu günə qədər isə ümumilikdə 5.144.208 test icra olunub. Deyə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilir. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.